Sentyabrın 27-sindən başlayaraq Ermənistanın Azərbaycan ərazisinə təcavüzü nəticəsində mülki əhaliyə dəymiş ziyanın ödənilməsi ilə bağlı işçi qruplarının təqdim etdiyi siyahılara əsasında hesablanmış 9 milyon 68 min manat məbləğində ilkin vəsaitin dövlət büdcəsində nəzərdə tutulmuş ehtiyat fondunun hesabına maliyyələşdirilməsi nəzərdə tutulur. Vəsaitlər işçi qrupları tərəfindən hesablanmış və təqdim olunmuş siyahılara əsasında bu qaydada bölüşdürülür. Gəncə şəhər icra hakimiyyəti 2 milyon 920 min 500 manat Mingəç şəhər icra hakimiyyəti 670000 manat. Ağdam rayon icra hakimiyyəti 1848500 manat. Ağcabədi rayon icra hakimiyyəti 586000 manat. Bərdə rayon icra hakimiyyəti 233000 manat. Beyləqan rayon icra hakimiyyəti 124000 manat. Cəbrayıl rayon icra hakimiyyəti 41000 manat. Naftalan rayon icra hakimiyyəti 4000 manat. Tərtər rayon icra hakimiyyəti 2296500 manat. Füzulagərən rayonu icra hakimiyyəti 494.500 manat. Göranboy rayonu icra hakimiyyəti 421.500 manat. Vəsaitlər icra hakimiyyətlərinin xəzinə hesabına ödəniləcək. Maliyyə Nazirliyi və yerli icra hakimiyyət orqanları 10 gün müddətində ev sahiblərinin və ya onların qanuni nümayəndələrinin bank hesablarına ödənilməsini təmin edərək Nəticəsi barədə Nazirlər Kabinetinə hesabat təqdim edəcəklər. İlkin mərhələdəki yardımlar nəqliyyat vasitələrinə görə ödənişləri nəzərdə tutmur. İşçi qruplarının fəaliyyət nəticəsində 8221 daşınmaz əmlak ziyan dəyib. Onlardan 300 fərdi yaşayış evi, 75 yardımçı tikili və 10 çoxmənzilli bina tamamilə dağıdılıb. 222 nəqliyyat vasitəsinə ziyan vurulub. Onlardan 21-i tam yararsız vəziyyətdədir. 989 baş malqaraysa tələf olub. Prezidentin sərəncamının icrası nəticəsində ilkin mərhələdə evləri dağılmış və qəzalı vəziyyətə düşmüş 258 ailəyə 3 milyon 151.550 manat, yəni hər ailəyə 6000 manat və hər ailə üzvünə 1500 manat, evlərinə ziyan dəymiş 5885 ailəyə isə 5 milyon 885 min manat yardım edilməsi nəzərdə tutulur. Bərpası və təmir mümkün olmayan əmlak sahibləri müasir layihələr əsasında tikilmiş yeni tikilirlərlə təmin olunacaqlar. Bərpa və təmir mümkün olan əmlaklar isə dövlət hesabına təmir və bərpa ediləcək.